Bugünkü qonağımız Rasim Babayev. Xoş gəlmisiniz Rasim Babayev. Sağ ol. Xaricdə yaşayan Azərbaycanlı, Rusiyada yaşayan bir Azərbaycanlı kimi çox təşəkkür edirəm bizi qarşıladınız və bizə bu şərəfə layiq gördüyünüzə görə sizə dərin minnətdarlığımı bildirirəm. İcazənizlə bir suala keçid eləmək istəyirəm. Diaspor rəhbəri olmaq çətindir, yoxsa müxtəlif düşüncəli insanları məqsəd ətrafında birləşdirmək sizcə liderin ən təhlükəli düşməni kimdir? Xarici təzyiq, yoxsa daxili eqolar? Mən Babayev Rasim Sahiboğlu. Diaspor sözü mənim biraz xoşuma gəlmir. Mən deyirəm ki, biz Rusiya vətəndaşlarıyıq, Rusiya vətəndaşlarıyıq və Rusiya bizim mənim üçün vətəndir. 68 yaşım var mənim, onun 48 yaşını, 48 ilini mən Rusiya Federasiyasında, RSFSR-də və Rusiya Federasiyasında yaşamışam. Xüsusi orqanlarda xidmət eləmişəm. Ümumiyyətlə, pensiya çıxandan sonra, məcburiyyətə çıxandan sonra ictimai təşkilat açmışıq, Azərbaycan Milli Mədəni Muxtariyyatı. Və heç bir kommersiya, biznesə mənim daxilcağım yoxdur. Bir məqsədim var ki, Azərbaycanlıları öz ətrafımıza cəm eləyən, Azərbaycan xalqına məxsus olan milli dəyərləri qoruyub saxlamaq. Mədəniyyəti, dili, dini və adət-ənənələri. Onun üçün də biz çoxdan çalışırıq. O qaldı ictimaiyyətin, ictimai cəmiyyətin rəhbəri olmaq əlbəttə çətindir. Çünki insanlara qane eləmək olmur. İnsanların həyat tərzi, onların görünüşü, həyat görünüşü cürbəcür olur, müxtəlif olur. Və onun üçün də çalışırıq ki, o dəyərləri onlara çatdırmaq üçün individuallə yox, fərdi yox, amma ictimai işlərlə, mədəniyyət sahəsində, təhsil sahəsində və digər ictimai sahələrdə tədbirlər görməklə biz onları çatdırırıq. Çünki Rusiya dövlətində 3 milyon qədər Azərbaycanlı yaşayır Rusiyada. Və onlardan da mən elə bilirəm ki, mənim nəzərimcə, çoxdan yaşayıram burada, bir 70 min nəfərcən Azərbaycan yaşayır. Və bəlkə də artıq, çünki uşaq gəlirlər, gedirlər, iş adamları da. Ona görə də çətindir. Bəzi regionlardan, irəli gedən regionlar var Azərbaycan Respublikasında, inkişaf edir, təhsil, elmi işlər böyük, yüksək səviyyədə gedir, iqtisadiyyat inkişaf edir. İnsanlar da o mühitdən bura gələndə də özləri bilirlər ki, necə Azərbaycanın adətlərini qulluq eləmək, iqtisadiyyatda iştirak eləmək, məişətdə eləmək, maneəçilik eləmək bizim fəaliyyətimizdə bizi podyaşıq edirlər, yəni dəstəkləyirlər. Amma elə hallar olar bilər ki, dəstəkləmirlər. O insanlar ki, Azərbaycanda özlərini apara bilmirlər. Şəxslər var da, cavanlar, təhsilləri yox, gəliblər buraya iş alacaq. İşləmirlər də, işləyənləri də maneəçilik törədirlər. Ona görə onların çətindir. Və onların da göstərdiyi mənfi fəaliyyətə görə biz Azərbaycan icmasının fəal iştiraklarının rəhbərlərini təzyiq altında qoydururlar. Əlbəttə, xüsusi orqan tərəfindən bir cəmiyyət sədri kimi, Azərbaycan Milli Mədəni Muxtariyyəti kimi mənə onların pretensiyası yoxdur, ola da bilməz. Çünki mən qanun çərçivəsində hərəkət edirəm. Onlar mənə, necə deyirlər, keçmiş demirlər, bir yerdə işləmişik, indi. Ümumiyyətlə, başa düşürlər ki, biz heç bir təzyiqə, necə deyirlər, məcbur qalmırıq. O təzyiqlərə qarşı bizdə özümüz təzyiqləri var, biz oraya qarşı bəzi anti-tədbirlər də görə bilərik. Yəni ki, özlərini yaxşı aparsınlar. Çünki heç bir cinayətkarın, məsələn, dünyanın qanunlarında, milli məcəllələrdə, cinayət məcəllələrində istəyir Azərbaycanda, istəyir Rusiyada və istəyir başqa dövlətlərdə millətə görə insanları, necə deyirlər,
cinayətə, inzibati necə deyirlər, qanunları pozanlara görə cəlb eləmirlər. Amma onları qanuna cəlb edəndə o milləti pozor edir. Bəli. Ona görə bütün başlayırlar bizi pisləməyə. Deyir pislərin bu adına yaxşılar da gedir. Bəli. Bu belə hallar olur. Ona görə də heç bir təzyiq, daxili təzyiq bizə hüquq inzibati orqanları tərəfindən yoxdur. Təzyiq o adamlara ki, onlar gəlirlər bura, vaxtında qeydiyyatdan keçmirlər, qeydiyyata düşmürlər və özlərini, necə deyirlər, burada qanunu pozmaq istəyirlər və onların məqsədi odur ki, pul qazansınlar, vergi verməsinlər, gecə bir terminala drop ver. Yəni ki, gürbəcər banklarda kartlar açırlar, bu nalog ver, işləyi ilə qanunu pozmaya yaşar. İstəyir Azərbaycanda, istəyir burada. Azərbaycan öz qanunları var, xarici ölkələrin vətəndaşları üçün ki, 30 gün ərzində ya 3 ay ərzində gəlib qala bilərsən, sonra ölkəni tərk eləməsin. Burada da həmin qanundur. Burada necə qanun qəbul etsə, Azərbaycan qanununu elə qanunlar verirlər. Çünki Azərbaycan SNQ dövlətinin üzvüdür. Sizcə güclü lider xalqı eşitmək istədiyini danışmalıdır, yoxsa acı həqiqəti? Bilirsiniz, lider öz münasibəti ilə, öz addımlarıyla, necə deyirlər, praktiki addımlarla göstərilmir ki, o liderdir. O insanları, necə deyirlər, göstərməlidir, necə yaşamaq, qanunu pozmamaq, işləmək, ictimai işlərə iştirak etmək. Bu sahədə çətinlik var, çünki insanlar da başa düşmək olar ki, onlar niyə görə gəlirlər bura? Kimsə işləməyə gəlir, kimsə qohum gəlir. Ona görə cürbəcür olur. Amma liderlik odur ki, hörmətin olsun. Lider ümumiyyətlə savadlı, bilikli, bacarıqlı, insanlara hörmət layiqiyyətində yaşayan insandır. Görürlər ki, bəs onların liderləri adı sanı var. İnsanları məşəqqət eləmir, Azərbaycanın adət-ənənələrini qoruyub saxlayır, gələcək nəsilləri verir. Rusiyada hörməti var, Rusiyanın qanunlarını pozmur və hörməti var. İstəyir güc orqanları tərəfindən, istəyir dövlət, hakimiyyət, icra orqanları tərəfindən hörməti var, onda o liderdir. İnsanları idarə etmək daha çətindir, yoxsa onların etibarını uzun illər qorumaq? O ki, insanları idarə etmək lazım deyil. Onlara etibar eləmək lazımdır, yaxşı insanlara etibar. O etibarını da öz əməllərlə göstərməlidir ki, bu insana etibar eləmək olar. Çünki bizim işimiz bu sosial, mədəni, təhsil sahəsində fəaliyyət göstərmək lazımdır. Və ora hər bir insan oraya cəlb etmək olmaz. Ora əgər savadlı, bilikli, intellektual insanları cəlb etmək lazımdır ki, çünki onlar sosial şəbəkələrə çıxırlar və sosial şəbəkələrə nəinki daxili bu şəhərdə, ölkədə və bir ölkələrdə baxırlar və görsünlər ki, Azərbaycanlılar özlərini burada necə aparırlar, hansı dəyərlərə malikdirlər, hansı dəyərləri qoruyurlar. Biz burada nəinki Azərbaycanlı kimi yaşamalı deyilik, biz Rus vətəndaşı, Rusiya vətəndaşlığı qanunlarını qorumalıyıq. Və mən təcrübəm var, bizdə bir 5 il, 10 il bundan əvvəl çox qruplar açılırdı. Sosial şəbəkələrdə çatlar var idi. Milli mədəni muxtariyyətlər, Azərbaycan ictimai cəmiyyətlərin Rusiya üzrə, dünya üzrə açırlar. Və mən onlara həmişə deyirdim ki, bu siz kimsə indi, bilmirəm, bizneslə məşğuldur, kimsə indi onları mən təhqir edilmək istəmirəm, tənqid edilmək istəyirəm. Yəni ki, o işlə bu iş gedmir. Əgər mən bir icmanın sədri kimi, özümü lider kimi aparıramsa və onları cəlb edirəm, bu mənəvi, ruhi, dövlət, mədəni dəyərlərimizi qoruyub saxlamağa, özüm gəlib onları da qoruyub saxlayım, düzgün olum. O insan ki, başqa mühitdə böyüyüb, başqa mühitdə işləyir və bir-birlərinə ədavətlədirlər, öz biznesinə görə kimsə alladırlar, cinayət törədirlər, hökumət edirlər. Onlar özlərinin cəmiyyət yaradırlar ki, o cəmiyyət altında müəyyən strukturlara girsinlər ki,
pul qazansınlar, yəni bu hələ liderlik olmur. Onun axırı necə deyirlər, əmək islah müəssisələridir. Axırı odur ki, sonra dövlətin rəhbərləri, icra orqanları onlara etibar eləmir, onları yaxınla buraxmırlar. Bax, söhbət bundan gedir. O cəmiyyət üzvləri yerə liderlik eləndə yerə müsbət cəhətdən özlərini gözəl aparsınlar. Hər şeyə müraciət etsinlər. Milli dəyərlərə, nəinki Rusiyanın, Rusiyanın, Azərbaycanların, başqa millətlərin də mədəniyyətlərinə, dinlərinə, dillərinə hörmətlə yanaşmalıdır. Lider doğulur, yoxsa təzyiqlər və xəyanətlər onu lider edir? Yox, doğulmaqla, yox. Ümumiyyətlə, mən doğulmuşam Azərbaycanda, Siyəzən şəhərində. Anam mənim tibbi sahədə işləyib, atam ticarətçi olub. Ümumiyyətlə, mən məktəbdə oxuyanda yaxşı oxumuşam, fiziki cəhətdən lider olmuşam, müsbət cəhətdən qorumuşam, kimisə qəlbinə, xətrinə deyiblər, mən daha qorumuşam, qoymamışam. Hətta bizdə ümumi məktəb idi 10 illik. Məsələn, 4 illik var kəndlərdə, sonra başqa kəndlərdə 8 illik də. Məsələn, gəlirlər bizim məktəbə, görürlər, mən bilirəm, onların validəni gəlir ki, uşağa toxunmasın, əli değməsin, qoruyurdu. Qoruyurdu, hətta bizim o sinif yoldaşlarım xanımlara, qızlara qoruyurdu ki, onların xətrinə değməsinlər. Mesela belə şeylər var idi. Mən heç fikrim yox idi ki, mən cəmiyyət sədri olardım, ümumiyyətlə burada. Mən hüquq inzibati orqanında işləmişəm. Görürüm ki, burada məsələn, pis etmək istəyirəm, onlar indi həyatda yoxdur, kimsə var. Biraz elə bir 90-cı illər idi, oğurluq, quldurluq, banditlik, ölkə dağılmışdı, insanların vəziyyəti idi, müharibə gedirdi Azərbaycanda, çoxsu bura qayıdıb gəlirdi bura. Yəni ki, o dövrdə mən özümüz bir cəmiyyət yaradım, Azərbaycan cəmiyyəti işləyim. Görürüm ki, nəsə bunların işi gücü müəyyən bir rus demişə o kriminaldır, razborkalara baxmaq, kim borcu var, torpaq alıb kiosk qoymaq, belə şeylər mən utanırdım. Sonra gördüm, belə işte fəaliyyət məşğuldur, bir-iki dənə var idi insanlar. Ondan sonra yığışdı cəmaatı, ziyalı insanları, danışdı ki, açırıq milli mədəni əvvəlcə mərkəz, sonra muxtariyyat, qabuçqa, dırnaq arasında milli mədəni muxtariyyat, Azərbaycan milli mədəni muxtariyyat. Sonra öz üçün, 2000-ci ildən 26 ildir fəaliyyət göstərirəm. Tofiq müəllim bizim gənc fəaliyyətçimizdir, fəal iştirakçıdır, gözəl insandır, Azərbaycanın adələrini gözəl qoruyub saxlayandır. Yəni ki, mənim üçün asandır ki, pokoleniya biz vırası eləmişik, böyütmüşük. Məsələn, çıxdım, Tofiq bəy, buyur, sən indi bu rəhbərlik elə, mən sənin yanındayım, ağsaqqal kimi. Və belə formada. Güclü insanın ən zəif nöqtəsi nə olur? Etibar, ailə, yoxsa vicdan? Hamısı. Ətrafı, ailə, vicdandır. Birisi olmasa nə olur? O ideal nə olur, ideal olmur da, 100% ideal bir şey olmur. Çətinliklər olur. Sonda bir seçim etsəniz, tarixdə sərt amma güclü lider kimi qalmaq, yoxsa hamının sevdiyi amma təsirsiz biri olmaq, hansını seçərdiniz? Hörmətli bir insan kimi qalmaq. Hörmətlə. Lider yox. Liderlik bilirsiniz, həmişə lider olmaq olmaz. Yaş tərzi var, siyasi məsələlər var, dəyişiklik və iqtisadi məsələlər var, fiziki məsələlər var, yorulmaq, qocalıq. Amma bir hörmətli bir şəxsiyyət kimi qalmaq və gələcək liderlərə məsləhət vermək. Nümunə olmaq, yəni. Sizcə Azərbaycan cəmiyyəti yaranandan siz bu birliyi yarada bilmisinizmi? Bunu mən istəyərdim ki, bu qiyməti bizə cəmiyyət üzrə versin. Bizimlə işləyən insanlar, fəaliyyət görən insanlar. Mən elə bilirəm ki, ona görə ki, belə düşünürəm ki, bəli, var elə şeylər. Çünki mənə qarşı, mənə olan münasibətlərdən, müraciətlərdən görürəm ki, ehtiyac var. Hamısı çoxsu iqtisadi, inzibati işlər sahəsində mənə müraciət edirlər, öz hüquqlarını qorumaq üçün,
Mən də onlara məsələn görürəm ki, hansı səviyyədə məsələn özümün necə deyirlər возможности da imkan dairəsində mən onlara məsələn kömək edirəm, əgər alınırsa. Bəli, yəni biz Azərbaycandan Rusiyaya gələndə, hər dəfə gələndə eşidirəm ki, siz Azərbaycanı çox gözəl formada təmsil edirsiniz. Çox tədbirləriniz olur və gəncləri buna gənclərdə maraq oyatmağa çalışırsınız və mən ətrafdan eşitdiyim, gördüyümə görə də həqiqətən də siz bu uğuru əldə eləmisiniz, əziyyətiniz hədər olmayıb və sonda bizim gənclərə nə məsləhət vermək istəyərdiniz? Bilirsiniz, neçə illər bundan əvvəl mən Novosibirsk 80-ci ildən 2 balam var, 2 nəvəm var. Həyat yoldaşım mənim Rus xalqının nümayəndəsidir. Biz bir yerdə də xüsusi məktəbdə oxumuşuq. Və onda gənclərdə belə bir hal yox idi. Çünki SSR dövləti idi. Heç bir milli mədəniyyət qanunu yoxdur. Milli mədəniyyət qanunu, federal zakonu, federal qanunu 1996-cı ildə verilib. Fərman, ukaz, ümumiyyətlə qanun çalıb və biz açmışıq muxtariyyəti 2000-ci ildən. Yəni o zamanlar qadın yox idi, qız xeyla uşaqlar yox idi, qorxurdular, utanırlar. Çox milli bir şey var da, təzyiq var ki, xanımla. Onda heç belə toylar da yox idi. İndi toylara 500 adam yığılır, uşaq, xanım, qız xeylağı, oğlan xeylağı. Onda elə şey yox idi. Heç toy da eləmirdilər da, belə ged-gedə mühit dəyişilir, insanların şüuru artır və daha olaraq hər bir millətlərin, hər bir milləti demir, Azərbaycanda o cümlədən xalqın çoxsu burada doğulub, buranın mədəniyyətini bilir, buranın dilini bilir, buranın religiyasını, dinini bilir və bir də Azərbaycanın adət-ənənəsinin dilini, mədəniyyətini bilir. Yəni ki, mənim üçün o fəxirdir ki, bizim bu gələcək nəsil, burada doğulanlar, burada təhsil qazananlar bizim yolumuzu şərəflə, layiqiyyətlə aparacaqlar. Onun üçün də biz indi gəncləri cəblirik. Ay gənclər. Bizim gənclərin çoxsu, yəni ki, baxmayaraq ki, doğulublar, adları, famililəri, məsələn, kimisə adı, familiyası qızı, oğludur. Baxmayaraq ki, bu insanlar biraz ayrılıblar bu mühitdən, bizim bu mühitə, Rusiya mühitinə. O yaxşı, bir tərəfdən yaxşıdır, digər tərəfdən biz adət-ənənələrimizi onlara öyrətməliyik ki, yəni ki, öyrətmək ki, qalmalıdır bu. Çünki bu xalqın böyük bir Rusiya, böyük bir dövlətdir. Dünyada əraziyə görə birinci yer kürəsinin 5-dən 1 hissəsidir. Amma əhali cəhətdən zəifdir. Amma burada çox millətli xalqlar var da, çox xalqlı millət var burada, millətlər var. Mədəniyyət, din, adət, ənənə. Onun üçün də biz çaşıb qalmırıq. Biz özümüzün burada şərait yaradılıb. Bu dövlət tərəfindən, Rusiya dövlət tərəfindən istəyir bələdiyyə icra orqanları, istəyir regional icra orqanları, dövlət xadimləri federal uğrunda şərait yaradılar ki, biz öz adət-ənənəmizi, mədəniyyətimizi qoruyub saxlayaq, dinimizi qoruyub saxlayaq, dilimizi qoruyub saxlayaq. Və bundan istifadə etmək o tənbəllikdir, o sayınmazlıqdır. Biz özümüzə necələr qoyu qazırıq ki, yəni istəmədik, yaddan çıxdı, assimilyasiya etdik. Yox, burada assimilyasiya söhbəti yoxdur. Burada var fəallıq, tüyordusda və möhkəmlik və qabağa getmək. Və biz də bunu eləməliyik. Çünki dövlət resursları var. İstəyir regional, istəyir munisipal bələdiyyə, mərkəzi, millətlər mərkəzi var, milli mədəniyyət evləri var dövlət səviyyəsində və burada müasir dövlət nazirlikləri var. Məsələn, bizdə Nazirşəhər vilayətinin nazirliyi var da, Millət Siyasəti Nazirliyi. O nazir də
bu provinsiyasının sədrinin müavini, provinsiyasının sədri qubernatordur. İki dənə vəzifədir. Həm sədridir, hökumət sədridir, hökumətin sədridir, həm də qubernatordur. İki dənə aparatdır. Ona görə də şərait yaradırlar və onların da arasında bizim avtoritetimiz, vajeni var. Bizlə məsləhət görürlər. Yəni ki, müəyyən kurulda stollarda... O hörməti qazanmışsınız. Hə? O hörməti Yəni ki, ola bilirlər ki, məsələn, mütəxəssisiz də, məsələn, bu sahədə, deyirəm ki, Hüyü Gizbatov bütün o vəzifələri keçmişəm. Etapları keçmişəm. Cürbəcür vəzifələr işləmişəm. Hüyü Gizbatovlardan əməliyyatda, korrupsiya qarşı, təşkilatçılıq, mütəşəkkil cinayətkarlara qarşı, əmək islah zonlarda məsələn əməliyyat işi üzrə Ablasını Daxili İşlər Nazirliyinin məsələn şöbə rəisinin müavini olmuşam. Bu işlərə baxmışıq, reyonlara getmişik. Bəzi inspeksiya proverkadan olmuşam. Rusiyanın regionlarında məni ora dəvət edirlər. Mən özüm üçün demirəm. Cəmiyyət sədrləri bunlara düşürlər ki, bəzi şəxslər, bəzi məmurlar, güya ki, bunların öz işi var, biznesi var, məsələn, ticarətdir, biznesdir, tikintidir. Yox, belə işləri mən baxmamışam, baxmağı da istəməmişəm, mən göstərmişəm ki, mənim imkanım var da, məsələn, iş götürüm, işləyim, gedim, yox. Yox, ancaq o sahədə eləmişəm ki, görsünlər ki, mən sizin işinizə girmirəm. Əgər mən bir millətin sədri kimi gedib kimisə istirahət işini əlinə almaq, ətraf eləmək yox, gələm işdə qazan, gəl bizlə bir yerdə ol. Bu sahədə bəli, elə bir vaxt, belə bir termin var idi 90-cı illərdə, keçmiş ağır cinayətlərin açılması, üstü açılması. O federal proyekt olub, layihə olub, burada o cinayətlər, burada bizdə qrupu yaradılıb, hansı ki biz ağır cinayətlər açmaq üzrə mən o layihəni Rusiya üzrə necələr birlərsində, sonra onu yayıtlar bütün Rusiya üzrə. Yaxınlarda Sverdlovskada, İqtam şəhərində cinayət açıldı. Mən onu daskanallə klubinlə də dərindən bilirəm ki, necə olub, necə olmalıdır. O sahədə mütəxəssisəm, bilirəm. Burada çünki onun bahanesini biz burada qoymuşuq. Yəni ki, ona görə də indi insanlar yaşayırlar, işləyirlər, hörmətlə yanaşırlar mənə və müəyyən səviyyədə qubernatorun yanında sovetdəyəm, mirin yanında milli məsələ üzrə orada mirin yanında sovetdəyik, milli məsələ Tofiq müəllim də mənim bir yerdədir. Sonra komissiya var, ekstremizmə qarşı mübarizə vedması arasında, vedması nə demək Azərbaycan dilində? Müvafiq orqanların arasında komissiyanın sədrinin müaviniyəm, ekstremizm üzrə, şəhər üzrə. Yəni ki, əlbəttə, təcrübəyə görə belə deyil. Mən onu demək istəyirəm ki, bizim ümumiyyətlə bütün icmaların, Rusiya Federasiyası yaşayan icmaların, regional icmaların əsas məqsədi, bir məqsəd olmalıdır ki, biz öz düzgün əməllərimizlə, fəaliyyətimizlə Azərbaycanla Rusiya arasında dostluqları möhkəmləndirməliyik. Və onlar səbəb verməli deyil ki, o səbəb bizə görə, bizim hərəkətlərimizə, davranışlarımıza görə dostluq pozulsun, gərginlik eskalasiya olsun, qalxsın. Bunun əsas budur. Bu olmasa, gərginlik olacaq, insanların bura gəlməsi nəzarət altında olacaq, o da düzgündür, ondan qorxmaq mən yenə deyirəm. Biz özümüzü eləmək ki, şərait yaradılaq ki, sosial şəbəkələrdə bizi danlasınlar, pis qələmə verməsinlər. Pis qələmə yazırlar, amma ki, məndən hər seçkilər olanda Dövlət Dumasına 21-ci ildə yazdılar, çox yazdılar bizdən, məndən, aləmdən. İndi də başlayır yazmağa aləmdən, özündən. Amma ki, Hüyü Gizbatovlar mənə heç bir sualı yoxdur. Olsaydı, hansı bir nöqsan, əlbəttə cinayət işi qaldırırdılar, gəlib yoxlayardılar, poviska gələrdi, gəlib evdən aparardılar, obasılar, elə şeylər olmayıb. Olmayacaq da mən o yerdən deyirəm və ona görə istəyirəm ki, mənim burada yaşanan Azərbaycan xalqı bilsin ki, xalqın nümayəndəsi biz özümüzü vicdanla,
qeyriyyətlə özümüzü aparırıq və bizə qarşı heç bir hökumət orqanı heç bir təzyiq göstərmir, göstərə də bilməzlər və göstərmirlər də. Çünki biz özümüzü düzgün aparırıq. Kimsə orada siyasətə qoşulmuruq. Siyasətə onda qoşula bilərək ki, hansı ki, dövlət konstitusiyasından məsələn seçkilər olsun, istəyir bələdiyyə seçkiləri, yerli, istəyir regional zaksobraniya, istəyir qubernator seçkiləri, istəyir federal orqan prezident seçkiləri, istəyir Qozdumaya seçkilər. Onda bəli, dövlət tərəfindən vaxtla təyin edilmiş seçkilərdə biz iştirak etməliyik, aktiv olmalıyıq ki, bilsinlər ki, biz seçki hüquqları var bizdə. Həm seçilməli olan ixtiyarımız var, həm seçməyə ixtiyarımız var və onlarla da bir ünsiyyətdə olmalıyıq. Ona görə də mən YouTube-dan söyləyirəm ki, biz Rusiyanın vətəndaşlarıyıq. Hərdən bir ifadə işləyirəm Rusiya, yəni ki, biz üçün Azərbaycanda Rusiya sözü tək işləyir rəsmi surətdə, amma Rusiya demişik pasiyan. Çünki Azərbaycan, indiki Azərbaycan ərazisi əgər Persiya, Fars dövlətinin olubsa orada Azərbaycanlı neçə illər, əsrlərlə rəhbərlik edirlər, dinastiyalar, Səfəvilər, Qacarlar və digərləri. Ondan sonra 1813-cü ildən sonra Rusiya imperiyası müqavilə bağlanıb, Gülüstan və digər müqavilələr bağlanılıb, ondan sonra indiki ərazilər keçib Rusiyanın Federasiyasının, Rusiya imperiyasının tərkibinə. 200 ildən çox biz onun tərkibində olmuşuq və bizi də toponimlər başqa cür adlanır. Şamaxı quberniyası, Bakı quberniyası və digər şəhərlər, Yekaterina Perna adını, digər. Ona görə də biz bunu unutmalı deyilik, bir yerdə qurmuşuq. Və mən onu demək istəyirəm, sonra biz Rusiya SSR-in tərkibində olmuşuq, indi SSR-in tərkibində olmuşuq, onda da biz belə bir xalq kimi, necə burada bir xalq kimi olmuşuq burada, dövlətin qanunu qorumuşuq, bizim ulu öndərimiz, ümumilli lider Heydər Əliyev də SSR dövlətinin başçılarından biri olub və görkəmli xadim olub, Allah rəhmət eləsin. İndi də biz ona görə də biz deməliyik ki, biz dostluğu qoruyub saxlamalıyıq. Sonra ölkə dağıldı, biz burada doğulmuşuq, uşaqlarımız buradadır. Mən sırmalar fəxr edirəm onlarla və inkişaf eləsinlər. Cürbəcə universitetlərdə oxuyurlar, tibb universitetində, hüquqşünaslıqda, dövlət, məsələn, prezident aparatının nəzdində olan akademiyada oxuyurlar, maşallah. Amma onları, valideynləri onları gəlməz gedin. Rasimdən utanmayın, çəkilməyin. Cəmiyyətin yanında olun, biz orada pis yola çəkən deyilik. Bu yaxınlarda bizdə 9 mayda oldu, Malqansinayla fest oldu, yürüyüş oldu. Çox millətli 9 Qələbə bayramı günü münasibəti ilə və burada biz o yürüyüşdə texniki paradı, hərbi parada ayırdılar, amma hərbiçilər getdik. Ondan sonra biz çox sayılı millət getdik yürüyüşdə. Orada 1000 nəfər adam var idi. Və bu yürüyüşün də bahanəsini bizim yerli hakimiyyət orqanı, bələdiyyə qurdu və mən onun yanında müşavir işlədim, bəlkə təşkil elədik. Orada deyirdik ki, SSR xalqının qələbəsidir bu. Bəli, mən Sadrıç var burada, bütün millətlər daxil, onu sədr edim. 100% səs verilə keçdim ora və qubernator, mэр, prezidentin silahlı nümayəndəsi federal okrugda onlar və bizim metropolitin bir yerdə biz böyük mədəniyyət saraylarında 2000 orada iştirakçı var idi, tamaşaçılar var, onların qabağına çıxış edirdik. Və mən onda deyirdim ki, baxmayın ki, SSR xalqı, Nemeslər, Almanlar özləri də orada Hitlerə qarşı mübarizə aparıblar, daxildə. Onda birlik olmuşdu. İndi o tarixi yazırlar. Deyirəm, bəs SSR xalqı da udub müharibəni. Yəni ki, o sonra bayraqlar orada, 15 dənə respublikanın bayrağını orada, qələbə bayrağının orada oldu, SSR bayrağı indi. Onu da biz təşkil etmişik. Tofiq müəllim də orada bizimlə bir yerdə. Yəni ki, bizim təşəbbüsünə adından biz
meri paydaşı eləmişik və belə bir jest və yürüyüş olub. Mən istəyirəm ki, bu yürüyüş başqa regionlarda olsun eləsinlər. Keçsinlər təşəbbüs yarısında, sanki Azərbaycanlı cəmiyyəti Novosi şəhərdəykən belə yürüyüş var. Çox 9 may Qələbə bayramı münasibətilə bu müəllimə tərəfindən məktub yazsınlar, müraciət etsinlər, verirlər ki, gəlin biz də belə eləyək. Çünki Qələbə tarixi bizim qələbəmizdir. Bütün xalqlar var. Bunu biz eləyək. Tarixi unutmayaq. Qani əlbəttə. Unutmaq olmaz tarixi. Və gələcək insan. Onun üçün də bu fikri də mən demişəm, çatlar demişəm, amma orada insanların bəzi adamları səviyyələr, təbiələri başqadır. Görmüşəm ki, bu hadisələrdən sonra da, məsələn, Yekaterinburqda olan hadisələrdən sonra bir çox cəmiyyətlərin sədrlərini əllərindən pasportdan alıb, rəsmiyyətlərini göndərirlər Azərbaycana. Baxırsan, adam utanır, dostumuzca çörək kəsmişik, yoldaşlıq eləyib, onda deyirdim, belə eləyim, görəm, saymaza verirlər. İndi də nə işlə məşğul olurlar? Məsələn, insanları qanunsuz registrasiya qeydiyyatdan keçirdilər, onlara qanunsuz pasport alırlar, gömürlər, korrupsiyon şeylərə. Mən burada deyirəm hökumətə, hansı bir təşkilatın üzvüyəndə, sovetlərlə deyirəm ki, əgər siz onların pasportlarının əllərindən vətəndaşların əlindən alırsınızsa, ona kimsə pasport verir də, siz xidməti arayış yaparında, arayış dilə nə deyirlər də, rastlevaniya. Axtarış. Aparın ki, ona kim verir? Bu korrupsiya da, ondan da qazı edin ki, hələ belə satmayacaq pasportları. Niyə görə bir dənə balaca otaqda, bir kvartirdə 1000 dənə adam registrasiya var? Onu miqrant özü gedib özünə eləyib ki, yox, onu oturub burada hüquq inzibati orqan işçiləri, daha indi bilirsiniz mən kimdən deyirəm, onlar peşət vurur, qeydiyyatdan keçirir. Onları da qazı edin. İşdən qov, demirəm basın hüquq inzibati əməkçiləri, işdən qovun ki, onların günahı odur. Belə mən açıq-açıq deyirəm. Mən hətta niyə görə məndən biraz yaxınlıq elirlər, belə ki, təcrübəm var. Deyirəm ki, otururduq, cəmiyyət sədrlərini çağırırlar, məsələn, kuruluşda oldu. Aparatın böyükləri şəhərdən tutmuşum, böyüklərə qədər. Xüsusi orqanlar oturub orada. Komissiyanın üzvü sədri müavinəm. Deyirəm ki, baxın, siz həmişə bizi yığırsınız cəmiyyət sədrlərinə ki, ora baxın, bura baxın, sizdə diasporlar belə eləyir, pozurlar, qeyri-qanuni yaşayırlar, registrasiya belə elə. Bəs qanunu pozulur. Deyirəm ki, burada diaspor söhbəti mən sevmirəm. O, bura gələn diasporlar xarici ölkənin vətəndaşlarıdır. O xarici ölkənin vətəndaşları xarici ölkəyə gələndə, miqrant kimi gələndə, o keçirlər sərhədi. Sərhədə keçəndə miqrasyon kart alırlar. O miqrasyon kartla gəlirlər, girirlər regionlara, şəhərlərə və gedib qeydiyyatdan keçirlər də, hüquq inzibati MVD-də. Keçdilər. Sonra MVD deyir ki, gedin rus dili term almaq üçün, keçmək üçün, rus dili bilmək üçün. Keçmələr sən filan xüsusi kommersi təhsil ocağında özləri göstərirlər. Getdi aldı. Bilirdi rus yazı, bilmirdi, amma pulunu alırdı da, pul sırakanı. Sonra ondan sonra deyir ki, get sağlamlığın haqqında arayışı filan medisinski kommersidən al. O da gəlib oradan alır da heç keçmirdi də, paçkayla gətirib keçirdi. Ondan sonra gəlib regionda, mən açıq deyirəm, ona hamısı yazılır da orada. Deyir ki, bəs get hökumətdən patent al, vilayətdən. Patent alır işləməyə. Sonra hara gedir işləməyə? Gedir iş adamının yanına, iş adamının yanına ki, mən işə girirəm. Burada deyirəm, cəmiyyət ne üçün? Cəmiyyətin nə burada rolu var ki? Yox, ondan sonra başlar düzəli iş eləməyə. Bizim bir nazir var idi burada. O da milli siyasi nazir, o hökumətin sədrinin mavinidir burada. İndi o Qlizə də burada işləyir. Qlizov Andrey gözəl insandır. Və o başa düşdü. İndi prezident gözəl bir şey, çox seçkilərdə iştirak edirdi, texnologiya. Ondan sonra başa oldu, vəziyyət başa düzəldi. İndi vəziyyət də biraz gərginləşir, gələn seçkilərdir, çox yazırlar, səhv yazırlar. Bu sahədə deyirəm ki, insanlar bilməlidir, nə işə baxmalıdırlar, qulluq eləməlidirlər. Qanunları bilməlidir, öz qanunları. Qanunları bilsək, çünki çoxsu bizim o cəmiyyət sədrləri mən görmüşəm də,
bilirsən nədir? Hüquq mühafizəçilərlə dostluq edirlər, yoldaşlıq edirlər bir yerdə. Onun xeyri yoxdur. Xeyir odur ki, düzgün operasyonlar qanunla. İnsan qanun pozisyonuna yaxın gəlmə. Sonra bir də məsələ dedim ki, məsələn, korrupsiya olur, federal, regional olur. Məsələn, 6-8 dənə məsələn regiondan gəlirlər, məsələn, federal otururlar. Qubernatorun, provinsiyasının böyük zalında. Başlayırlar siz miqrantlara belə hələ nəsə bilirsə deyirəm ki, miqrantlar deyirəm xarici ölkənin vətəndaşlarıdır. Yəni ki, onlara bax, kim baxmalıdır? Xüsusi orqanlar. Yəni mən əgər bir Azərbaycanlı kimi, Azərbaycanlıyam mən, Rus vətəndaşıyam da, əgər mən miqrantdan istəsəm, onlar xarici ölkədən istəsiniz. Məni sonra inostan agent kimi qəbul edəcəksiniz də, düzdürmü? Bəli. Var bizdə xarici işlər bütün o hökumət bələdiyyə orqanlarında, regionlarda var. Xarici işlər üzrə idarələr var da. Və onlar işləməli general konsulların ki, onların vətəndaşları bura gəldilər, bunu pozurlar, işləmirlər, xahiş edir bizə inciməsin sizin hökumət, Azərbaycan hökuməti ki, biz onları məsələn tutub burada qanun pozuna görə dokumentlər alırıq, göndəririk və müəyyən inzibati orqanlara aparıb burada həbs edirik, inciməsin ki, onlar qanunu pozurlar. Amma biz onları necə kömək edirik? Yəni ki, qanunları pozan adınızdan kömək edirik ki, onlar yenə qanunları pozsunlar, sonra gəlsin xüsusi orqanların əllərində əsas olur ki, yəni Rasim onların işləri elədir, Rasim onların nəsə agentidir, neyədir, belə bir şeylər yox, olmaz. Baxırlar, yəni. Deyirəm, əgər sizə nəsə lazımsa, mən təklif edirəm ki, siz məsələn dövlət səviyyəsində əgər belə nöqsanlar varsa, hansı müraciət eləməlisiniz, yazılı surətdə xahiş edib kömək ediyorum. Yəni ki, bu. Onda mən xahiş olub gedir eləməliyəm. Mən də bu xüsusi orqanda fəaliyyət göstərmişəm, bu necə keçmiş olmur da. Ona görə deyirəm ki, düzgünlük biləndən sonra asan da olacaq. Və orada da var, məsələn, bilməyən də, bacarmayan da, qanunu pozanlar var da. Amma bilirəm ki, bizdə aparatda, qubernator aparatında nazirliklər var. Milli Siyasi Nazirlikdir, Mədəniyyət Təhsil Nazirliyidir və onlarla bir ünsiyyətlik, Meriyyət departamentlər var, onlarla ünsiyyətlik və onlar həmişə bizlə məsləhət görürlər, necə olar, necə olmalıdır və bir müraciətlə biz onların yanında eləmişik. Bunu da Çox təşəkkür edirəm sizə. Xoş oldu.